Hər kəsə salam, kanalıma xoş gəldiniz. Bu gün sizlərlə çox dadlı, ləzzətli, jöleyli biskvit resepti paylaşacağam. Bu biskvit çox asanlıqla hazırlanır, tərkibində nə nişasta və nə də su yoxdur. Çox asanlıqla hazırlanan, qabarması 100% garantiyalı olan bu biskviti mütləq sınayın. Videonu sona qədər izləyin. Videomu bəyənəsə paylaşmağı, like etməyi unutmayın. Sizlərin dəstəyi kanalım üçün çox vacibdir. Baxın görün necə gözəl rəngi var. Bu dünən paylaşdığım jelle hazırladığım biskvitdir. Çox ləzzətlidir, həqiqətən də mütləq siz bu dadı dadmalısınız. Başlayaq biskvitə hazırlamağa. Biskvit üçün 5 yumurta götürmüşəm. Mən kənd yumurtası istifadə etdim. Mağaza yumurtası olsa daha yaxşı olar. Gördünüz kimi yumurtanın ağını sarısından ayırmışam. Ağına bir çimdik duz əlavə edirəm, hardasa 40-50 saniyə kimi köpürtürəm. Daha sonra 6 xörək qaşığı şəkər tozu əlavə edirəm. Şəkər tozunu birbaşa yox, 3-4 dəfəyə əlavə edirəm. Beze halına gəlinə qədər yaxşıca mikserlə qarışdırıram. Artıq bezəmiz hazırdır, çox qatı. Mikserin uzunluğundan və qabdan düşməyən bezə alınmalıdır. Məncə bu prosesləri hamınız bilirsiniz. Yumurta sarılarını bir-bir bezəyə əlavə edib yaxşıca qarışdırıram. Hər bir yumurta sarısının bezəyə tam qarışdığını əmin olmalıyıq. patulla ilə qabın kənarlarındakı yumurta qalıqlarını içəriyə doğru itələyirəm ki, ola bilər ki, şəkər tozu qalsın içində, mütləq diqqət edin ki, şəkər tozu qalmasın. Və un əlavə edirik. 7 xörək qaşığı un əlavə edirəm sizlərə daha aydın olsun deyə onun nə qədər, yəni qaşığı necə doldurmaq lazım olduğunu göstərirəm. Gördüyünüz kimi, tępələmə, amma lap lap çox tępələmə yox, nə də az yox, normal dolu qaşıq. Gördüyünüz kimi mütləq ələkdən keçirmək lazımdır. Onu 2 dəfə ələkdən keçirdikdə biskvit daha havalı və daha gözəl olur və onu ələkdən yavaş-yavaş keçirərək taxta qaşıqla altdan üstə gələcəyi şəkildə yavaş yavaş onu bu yumurtaya yediririk. Qabartma tozunu da hamsinin ələkdən keçiririk. Gördüyünüz kimi qabartma tozunun içərisində bəzən belə topalar olur. Buna görə də mütləq ələkdən keçitmək lazımdır. Və bir də onu qeyd elədim ki, mən bir paket qabartma tozunun hamısını istifadə etmədim. Divində biraz saxlayırıq. Və bir paket vanilin əlavə edirik. Qalan onu da əlavə edirik və xəmirimizi tam hazırlayırıq. Burda videonu sürətləmiş rejimə, rejimə qoysam da çox yavaş-yavaş qarışdırmaq lazımdı, ehmalca, çünki bezenin köpüyatımamalıdır. Ehmalca qarışdırırıq. Bu məqamda sobanı mütləq yandırmalıyıq 170 dərəcədə. Hazır olan xəmiri diametri 22 sm olan qəlibə yerləşdirirəm. Yağlı kağız sərmişəm qalbın hər tərəfinə. Sizdə yağlı kağız yoxdursa, qabın dibini və kənarlarını yağlayıb unlaya bilərsiniz. 2-3 dəfə dəzgaha vururam ki, Qabarcıqlar üzərində əmələ gəlsin və qoyuram sobaya. Artıq biskvitim bişdi. Qeyd etdim ki, 30 dəqiqə bişir. İlk 25 dəqiqə sobanın ağzını açmırıq. Sonra aça bilərik, çöplə yoxlayırıq. Bişibsə artıq götürürük. Biskvit isti ikən yağlı kağızdan çıxartmırıq. Bıçaqla kənarlarını biraz aralayırıq, qoyuruq soymağa. Çox gözəl bir biskvitdir. Çox gözəl qabarır, köpüyə yatmır, yup yumşaq olur. Biskvitmə soyyəcək mənjeleni hazırlayıram. Dünən jeley videosunu paylaşsam da, burada da çox qısaca olaraq göstərmək istədim. Stəkən yarım süd, 6 xörək qaşığı şəkər tozu əlavə etdim. 1 stəkandan 2 barmaq əskik xarput suyuna 3 dolu xörək qaşığı nişasta əlavə etdim. Nişastanın fərqi yoxdur. Mən kartof nişastası istifadə etdim. Nişastanı mütləq xarput suyuna yaxşıca qarışdırmaq lazımdır, topa qalmasın və südə əlavə edirik. Südə əlavə edərkən çürıntilər əmələ gələ bilər. Narahat olmayın, bişərkən keçəcək, düzələcək. Və 5-6 dəqiqə qarışdıra-qarışdıra bişiririk. Qarışdıra, 3 dəqiqədən sonra artıq belə köpüklər əmələ gəldiyini görəcəksiniz. 1-2 dəqiqə kimi də belə qarışdırırıq və 1 xörək qaşığı kərə yağı əlavə edirik. Kərə yağı həm dad üçün, həm də parlaqlığı üçündür. Qarışdırdıq və salamcağımız hazırdır biskvitlə əlavə etmək üçün sirop hazırlayıram. Siz istəsəz biskviti iki yerə bölüb arasına krem də istifadə edə bilərsiniz. Mən bu dəfə siroplu etdim, üstünü jelə ilə etdim. Gördüyünüz kimi çiyələk mürəbbəsi soyuna su əlavə etdim, sirop hazırladım. Biskviti yağlı kağızdan çıxarıram. Bir az yağlı kağızma yapışdı, amma eyb etməz. Səliqəli stropla biskvitin hər tərəfini bolca isladıram. Və kənarlarının həm görüntsüsü belə qalmasın deyə, həm də dad olsun deyə mən evdə özümün evdə hazırladığım şokolad kremini kənarlarına səliqəli şəkildə yaydım. İnşallah bir gün bunun da reseptini paylaşaram. Səliqəli formada yayıram. Qeyd etdim ki, jelə mütləq soyumaldı blenderdən keçirdiririk, həm daha yaxşı soyur, həm də blenderdən keçirdəndə jel daha gözəl olur, daha parlaq və pürüzsüz olur. Bu formada blenderdən keçirdik 2 dəqiqə kimi. Artıq ciyələğimiz hazırdır. Biraz da qarışdırırıq və çiyələk ekstraktı əlavə etdim. Çox gözəl dad və ətir verdi. Əlavə etməsə də olar, bunun yerinə vanilin də əlavə edə bilərsiz. Yaxşıca qarışdırıram və biskvitimin üzərinə ilk öncə çox az yayıram, qoyuram soyuducuya. Həmçinin jeleni də soyuducuya qoyuram. Bu jelə soyuducuda qalır, bəlkəmir yaxşı olar. Jeleydən az-az biskvitin üzərinə əlavə edib, spatula ilə yaxşıca yediririk. Bu bizim ilk qatımızdır sanki bu formada edib, üzərini kremlə edib, üzərindən jeli də əlavə edə bilərsiniz. Kənarını kremlə də edə bilərsiniz. Baxır sizin zövqünüzə. Mən bu formada hazırladım. Bunu qoyuram soyuducuya, soyuducuda qalır 1-2 saat kimi. 2 saat soyuducuda qaldıqdan sonra jeli tam popor biskvitə, indi isə ikinci qatı, yəni üst qatını hazırlayırıq. Jeli bol formada, yəni bolluca Əlavə idriş patulla ilə hər tərəfinə bərabər şəkildə yayılmasına kömək edirik. Artıq səliqəli gəl formada yaydım, tam hazır oldu və soyuducuda mütləq saxlayırıq. Təxminən 15-12 saat soyuducuda qalsa daha gözəl nəticə olur və daha gözəl. Jelly üzərinə xopur. Gördüyünüz kimi, təxminən 15 saat qaldı soyuducumda və belə bir görünüş əmələ gəldi. Rəngi biraz da tündləşib, çox gözəl olub və başlayırıq üzərini dekor etməyə. Jel 12 saat kimi soyucuda qaldıqdan sonra baxın bu cür olur, əlaqəti yan yapışmır. Tox gözəl olur. Mən üzərini qilas və xarputla bəzədim. Siz üzərini sadə də saxlaya bilərsiniz və ya öz zövqünüzə uyğun bəzəyə bilərsiniz. Belə mənim e, bu günlük əl işim və reseptim artıq tam hazır oldu. Çox-çox gözəl oldu. Görünüşü bir ayrı gözəl, dadı bir ayrı gözəl idi. Sizlərdən sadəcə olaraq bu resepti sınamağınızı məsləhət görürəm və xahiş edirəm. Yəni məncə tuşməzə və şirin dad sevənlər, meyvəli piroqlar, meyvəli tortlar sevənlər bu resepti çox bəyənəcək, buna əminəm. Və burada sizə kəsib göstərirəm. Yop yumşaq, çox gözəl bir biskvit alınır. Mən kəndi yumurtası ilə etdiyim üçün rəngi biraz sarı alındı. Amma mağaza yumurtası ilə ağappaq olur, çox gözəl olur. Bir də təkrardan biskvitin yumşaqlığını göstərirəm. Gördüyünüz kimi necə kövrək, süngər kimi biskvit alınır. Çox yup yumşaq olur. Hətta, yəni sirop əlavə etmişəm, düşünün yəni. Yenə də yumşaqlığını və qabar qabarıqlığını itirməyib, yəni havalıdır yenə də. Çox gözəl biskvitdir. Və burada sizə qalan jeleni bankaya qoymuşam, soyuducuda saxlayıram. Bəla çox saxlamaq olmaz, 2 gün ərzində istifadə etmək olar, çünki südlü bir tərkibdir. Soyuducuda qalsa da bu jeli qatılaşmır, yəni soyuducuda saxlayıb təkrar istifadə etmək olur. İnşallah mən çox gözəl bir yoqurt resepti paylaşacağam. Uşaqlarınız çox bəyənəcək bu resepti, gözləyin. Bir videomun daha sonuna gəldik. İnşallah ki sizlərə yararlı bir video oldu. Ümid edirəm ki resepti bəyəndiniz. Bəyəndinizsə paylaşmağı unutmayın, əməyə sayıq olaraq. Əgər bu videonu həqiqətən də izlədiniz və bəyəndinizsə, mütləq abunə olmadan yan keçməyin. Hələlik Allah həmanət olsun.